Demək olar ki, bütün böyük dövlətlərin ideoloji xətti və bu ideoloji xətti əks olan rəqibləri var. İkinci Dünya Müharibəsindən sonra başlanan soyuq müharibədə bu rəqiblik və mübarizə daha da kəskin forma aldı və artıq demək olar ki, bütün dünyanı əhatə etdi. Bugün dünyada Çini çıxmaq şərti ilə köhnə bipolar sistemə uyğun mübarizəni canlandırmaq istəyən və bu mübarizəyə daha da canlı cəhd atan dövlətlər arasında Rusiya və İran da var. Azərbaycanın bu iki dövlətlə birbaşa sərhədləri olduğu üçün onları tanımaq cəmiyyətimizə daha maraqlı, milli maraqlarımız üçün isə daha əhəmiyyətlidir. Dünyanın bugünkü siyasi sistemində Rusiya və İranı birləşdirən ən önəmli amillərdən biri qərblə olan rəqibliyidir. Hər iki ölkə mühafizəkar cəmiyyətə və dövlət quruculuğuna sahibdir. Çox maraqlı məqamlardan biri də teokratik müsəlman dövləti olan İranın avtoritar idarə etməyə sahib olan Xristiyan Rusiya ilə yaxın münasibətlərdir. Bu münasibətlərin yaxınlığını həmçinin bölgə siyasətlərində də müşahidə etmək olar. Belə ki, Rusiyanın da, İranın da Qafqaz siyasətində Ermənistana xüsusi rol ayrılır. Ermənistan hər iki ölkə üçün strateji partnyor sayılır və hər iki ölkə həm maddi, həm də hərbi baxımdan Ermənistana dəstəyini əsirgəmir. Analitiklərin rəylərinə görə bu birliyin iki əsas səbəbi var. Birincisi Türkiyə, ikincisi Azərbaycan. Bildiyimiz kimi, Ermənistan həm Türkiyəyə qondarma erməni soyqırımı və Ağrı dağı ərazilərinə olan iddiaları ilə, həm də Azərbaycana qarşı Qarabağı işğal edərək düşmənçilik siyasətini yeridir. Təbii ki, 3 milyon əhalisi olan Ermənistanın iki ölkə ilə eyni anda düşmənçilik aparması təkcə cəsarət məsələsi deyil. Bunun arxasında Rusiya və İranın əvəz edilməz dəstəyi və strateji partnyorluğu var. Çünki Rusiya və İran üçün Azərbaycan və Türkiyənin güclənməsi katastrofik nəticələrə gətirib çıxara bilər. Həm Rusiyanın, həm də İranın ərazilərində çox sayda türk xalqlarının yaşaması bu iki dövləti davamlı olaraq Azərbaycan və Türkiyəyə qarşı tədirginlikdə saxlayır. Rusiya və İran yaxın şərqə, Orta Asiyaya və Qafqazlara dövlət maraqlarının doktrinası çərçivəsində baxır. Qərb ölkələrinin bu bölgələrdə apardığı aktiv fəaliyyət bu iki ölkəni birgə hərəkət etməyə sövq edir. Azərbaycanın yerləşdiyi regionun önəmi apardığı xarici siyasətdə həmişə ehtiyatlı olmağa çağırır. Əks halda, iki böyük gücün savaşının ortasında silahsız qalmaq təhlükəsi ilə üzləşə bilər. Son dövrlərdə Rusiya və İran yaxınlığını Tovuz istiqamətindən erməni təxribatı dövründə də izləyə bildik. Belə ki, Rusiyanın Ermənistanla hərbi təlimlər keçirməsi, İranın isə Ermənistanla son hadisələrə ən aktiv fazada müzakirəsi bunun əyani sübutudur. Hörmətli izləyicilərimizi, ölkə üçün bu qədər önəmli məqamlarda müzakirə baxımından aktiv olmağa və mövzu ilə bağlı öz fikirlərini bildirməyə çağırırıq.